Var içeride Erməni terrorundan zərər çəkənlərdən biri də 5 yaşlı Bəxtiyar Heydərlidir. Bəxtiyar Heydərli həmin gecə Gəncə şəhərinə atılan raket zərbəsinin zamanı bu evdə, bu yataqda yatırmış və dağıntılar altında qalaraq ciddi xəsarət alıbdır. Burada yatırdım. Nə oldu sonra? İndi burada yatırmıram. İndi kralı deyilmiş. Həmin günü də axşam burada yatırdın, sonra nə olur, səs işitdin? Hə. Amma sən qorxmadın, elə? Qorxmadım. Şahsa, sən neyin edir həmin vaxt? Sən də yatırdın? Hə. Nə oldu onda? Dizim ağrıyımdı. Dizin ağrıdı. İndi necəsən, yaxşısa? Qorxun yoxdur ki? Yox. Həmin gecə bir də gəlməsin, həmin gecə çox qorxunç bir şey oldu. Yəni, bir anda yatdığımız yerdə ev başımıza düşdü. Tez durduq, uşaqları götürdük. Uşaqlar qorxmuşdular. Oğlum biraz yaralanmışdı, qızımla baş ayaq yatırdılar. İnşallah Allahın izniylə sağ-salamatdılar hamısı, yaxşıdılar. Allah qonşularıma rəhmət eləsin, cavan ailələrimiz rəhmətə getdi. Çox iki körpə uşaqlarımız yetim qaldı. İnşallah Allah əsgərlərimizin canına sağlıq versin, prezidentimizin canına sağlıq versin ki, biz qorxmuruq, biz öz vətənimizi qoruyuruq. Mən balamla fəxr edirəm ki, onun gözündəki, yüzündəki təbəssüm hissi bizi Polad Həkimov rəhmətli şahidimizlə də inşallah elə şəkilləri də bir yerə qoyublar, gülər üzgisi də. Mən oğlumla qurur duyuram ki, valla, bu cür oğlumuz var. Allah vətənimizə gözəl əsgərlər nəsib eləsin. Vətənimizi cücdələsin, inşallah qələbə bizimlədir, biz Qarabağı alacaq inşallah. Allah erməniyə lənət eləsin. Saat 2-5 dəqiqə qalmış olardı, bir də gördük ki, aynalar hər şey üstümüzə tökülür. Uşaqlarla bir yerdə yatmışdıq. Ateş səsləri gəlirdi, uşaqları da yanıma yığmışdım ki, qorxmasınlar, amma həqiqə qorxmadılar. Mən çox bəxtiyar anayam ki, Azərbaycan dövlətində bəxtiyar kimi oğullar böyüyür. Allah dövlətimizə, xalqımıza can sağlığı versin, başda prezidentimiz olmaqla. Hamısını Allaha təvəkkül edirəm, Allah hamımızı qorusun. Heç nədən qorxmadı. Bizi oradan dağıntıların altından çıxardanda da dedim, amma qorxma, mən qorxmuram. Bacımı qoruyuram, dedi. Həqiqi, bacısını qucaqlayıb, özünü qoruyurdu qabağa verib. Yəni, başı yarılırdı, qanaqdır, Burnu qanamışdı, başı çapılmışdı, qulağı ikiyə bölünmüşdü, qulağının dalı qan götürmüşdü. Amma bəxtiyar qorxmurdu, həqiqi qorxmurdu. Çünki biz qorxmaz millətik. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Gülümsəmək o deməkdir ki, ermənilər, biz qələbə çalacaq, siz heç kimsiniz. Vətən bizimdir, biz haqq yolundayıq. Haqq yolunda döyüşürük, öz torpaqlarımızın da döyüşürük. Bizə heç kimin atxot, artıq torpağı lazımdır. Öz vətənimiz, öz torpağımız yetər bizə. Hərbiçilərimiz, inşallah ki, biz fəxr edirik hərbiçilərimizlə də cəbhə boyunda. Hər gün izləyirik, onları fikirləşirik, hər gün onlardan danışırıq. Fikrimiz ancaq hərbiçilərimizin yanındadır, dövlətimizin yanındadır. Biz qorxmuruq, yenə deyirəm. Biz qorxsaq, buranı tərk edib qaçardıq.